Güvənmirəm qardaş. Vallahi deyirəm, Allahın heç bir bəndəsinə güvənmirəm. Sözümdən, söhbətimdən kim inciyir, kimə toxunur, vecmə belə deyil. Bu qəlbi o qədər incidiblər ki, kiminsə inciməyi bu qəlbin inciməyin yanında heç nədir. Vallahi deyirəm, məni elə pis dəyişdilər ki, mən güzgüyə baxanda özüm özümə yad gəlirəm. Özüm özümə deyirəm ki, sənə nə oldu belə? Səni kim dəyişdi belə? Dilim gəlmir deyəm ki, ətrafım dəyişdi. Bu səhvi özüm eləmişəm axı. Ətdən olan ürəyi daş elədilər. Heç kimə acımıram mən. Bilirsən necədir? Ətrafımdakı insanlara o qədər dəyər qiymət verdim ki, özümün qədir qiyməti bilinmədi. Vallahi deyirəm, əlimdən gələnin artıqlaması ilə elədim əlimdən çıxıb gedənlər üçün. Nə oldu? Heç nə. Mən ona görə həmişə deyirəm ki, qəlb qıranın qəlbi qırılsın, haqqa girənin qələmi qırılsın. Mən payıma düşənə razıyam. Üsyan etmirəm. Allah əgər səsimi eşidirsə, bu kitabı burada belə bağlamasın. Bu qədər.